Tehran məhkəməsi Sepahın qüds qüvvələrinin keçmiş komandiri Qasım Süleymaninin öldürülməsi ilə bağlı 3 iclas keçirdikdən sonra yekun qərar çıxarıb. Bu barədə İran mediası məlumat yayıb. Qərarə əsasən Amerika Birləşmiş Ştatları hökuməti və bu ölkənin 41 digər fiziki və hüquqi şəxsi Qasım Süleymaninin ölümündəki rollarına görə 49 milyard 770 milyon dollar təzminat ödəməyə məhkum ediliblər. Həmçinin məhkəmə Amerika Birləşmiş Ştatları hökumətinin və digər müttəhimlərin rəsmi üzr istəməsi, onu qəzetlərdən birində dərrc etməsi ilə bağlı qərar çıxarıb. Xatırladaq ki, Qasım Süleymani 2020-ci il yanvarın 3-ünə keçən gecə Amerika Birləşmiş Ştatları pilotsuz təyyarəsindən endirilən dəqiq raket zərbələrinin nəticəsində Bağdad aeroportunda öldürülüb.